İndi bunu nuş eləyərik. İndi mən Həsənim üçün bir dənə qutab hazırlayayım ətli. Və sonra neyniyə Həsənimizə keçək. Bunu saxlayaq, xərəki burada. Artıq birini mağa apardı. Ay, çox fərqli uşaqlardır. Çox, biri ət xoşlayır, biri göy xoşlayır, biri xoşlanır. Nə bilim. Allah bütün balalarının canını sağ eləsin. Xatasız, balasız onları. Boya başa çatdırsın hər birini. Bu da mənim Həsənim üçün. Bunu da yaz qaba tökümlü birə soysun. Çünki əti isti-isti bilirsiniz ki, xəmirə vurmaq olmaz. Mən hər altı bazar, ancaq bunları istəyirəm. Baxın, görürsünüz, ət qovrulanda çox gözəl olur. Əsacda bu o qədər dadlı olur. Mənim əzizlərim, mən istəyərdim siz bunlardan hazırlayasınız. Mən uşaqlara ümumiyyətlə qutab deyiləndə bu cür içini biraz qovururuq. Çiğ ət heç bir zaman istifadə eləmirəm. Çünki onlar uşaqdılar. Bilirsiniz, ətin içində olan, o bizdədir. Mikroblar, nə bilim nələr, nələr. Həm də çalışın ki, uşaqlar üçün ətləri seçib olasız. Yağlı olmasın. Vallahi özümüz nə yesək olar. Mən əsas uşaqlardır ki, mədələri pozulmasın. Gələcəkdə problem yaşamasınlar. Mədə bağırsaq barəsində. İndidən övladlarımıza gözəl baxaq. Nə olsa böyüyəndə nə istəsələr yeyəcəklər. Bir zaman mənə dedilər ki, kim idi mənə dedi ki, sən ruhi niyə istəmirsən, kola içsin. Mənim uşaqlarım ümumiyyətlə kola bilmir nədir. Nə bilim, McDonald's bilmirlər nədir. Hətta onları dönər, məsəl üçün, evdə hazırlayırıq ətlərdən. McDonald's yenə evdə hazırlaya bilirik, kotletlər eləyirik və çörəklərin içərisində qoyub, hazırlayıb o şəkildə təqdim eləyirik. Amma təbii ki, böyüyəndə hər şey yiyəcəklər, içəcəklər, amma ona qədər heç olmasa ürəyim rahat olsun ki, biraz bir neçə il bundan mən qorudum, bir neçə il. Onsuz da ki, indidən belə məktəbə gedəndə deyir ki, kurasan aldı yemişəm orada, nə bilim, nə yeməmişəm. Nə qədər diqqətli olsam da məktəbə belə yemək evdən gedir, hazırlanır, amma yenə də. Həm də oğlan uşağıdır. Oğlan uşağını idarə eləmək çox çətindir. Hə, gördünüz, Həsənin kətəsi necə böyük oldu. Addışı, ürəkdən elədim də. Sənə qurban olaram. Mənim aşqım. Hə, afikərək bunu diqqətli olum, yanmasın. Bilirsən ki, yansa yeməz. Bilsən, nə uşaqdır, nə uşaqdır. Yansa yeməz. Nə bilim. Çox təmiz uşaqdır, çox. Elə oynaya hazırlayım ki, Həsənim razı olsun. Hop, elə. Ay, ürəyə bax, ay sənə. Gördün, Adil? Yox, gör, necə alınır bu yeməyi. Qızlar, buna bir qap. Həsən üçün bir dənə bulut. Hazırdım bu yeməyi. Gördünüz? O, biraz bu tərəfə nə bişsin? Uşaqda çiğ qalmasın. Gördünüz, əzizlər, necə oldu? Buna yağ sürtməyəcəm, o yağla yemir. Yaxşılara. Hə.
Hə, bu da mənim Həsənimin ət kitabı. Aparın, verin nuş eləsin. Əzizlərim, əsas övladlarımıza yaxşı baxaq. Özümüzə yaxşı baxaq. Əsas özümüzə yaxşı baxaq ki, övladlarımıza da yaxşı baxa bilək. Yoxsa heç kim bizim övladlarımıza bizim kimi baxa bilməz. Özümüz kimi. O şeydir. Heç kəs öz balasının boğazından kəsib kimsə balasına verməz. Mümkün olan bir şey deyil. Ona görə mənim əzizlərim, gözəl qadınlarım, özünüzə yaxşı baxın, əsas qadınlarımız. Özünüzə yaxşı baxın hər zaman. Sağlamlığınıza fikir verin. Söz söhbətdən uzaq olaq. Bilirsiniz, axmaq uxmaq o qədər insanlar var ki, fikir verməyin, könlünüzü bulandırsın. Sizi söz söhbətə düşər eləsin, ailənizə söz söhbət gətirsin. Həyatda hər bir şey olur, qadın müdrik olmalıdır. Olan üstündən keçməliyik, neyniyə? Biz qadınlar neçə illərdir onsuz da, neçə əsrlərdir. Hava çox gözəl oldu ha bugün uşaqlar, hə? Adil, məndən bilsən nə istəyirlər, süfrə bəzəmək. Oxudun, bir gün gərək. Mən prost fərqli eləyirəm, yaxşı. Eləyim də. Rast ki istəyirlər eləyim. Baxın, əslində məndə süfrədə balıq varsa, həmin bütün yeməklər balıqdan olmalıdır. Dəniz məhsullarından olmalıdır, mütləq. Ət varsa, ətdən olmalıdır. Nə bilim? Məsəl üçün, balıqla toyuğu qarışdıra bilərəm, amma balıqla əti qətiyyən qarışdıra bilmərəm. Plov belə eləsəz, məsəl üçün, balıqla da eləyə bilərsiniz. Balığı sevməyən insanlar toyuqdan eləyə bilərlər. Yəni, ət bilirsiniz ki, çox ağırdır və ətlə balığın bir yerdə olması fəlakətdir. Onu düzdür, biz yeyirik, amma inanın ki, həqiqətən fəlakətdir. Mədədə bilirsiniz nələr baş verir, vay vay vay, müharibə, müharibə, görürsünüz, o belə. Əslində qutab da belə böyük-böyük olmalıdır, mən biraz savrimin fason elədim, amma elə gələ dədə baba qaydasından belə eləyəsən. Adilində sən bəxtindən də gör nə gözəl alınacaq bu. Adil, indidən şeydi, özünü hazırlayıb qutaba. Özümden geçti basma suları. Ha. Şimdi gör bizim feselimiz nece alınacak. Feseli, ay feseli. İnşallah ki bunu güzel şekilde çevireceğim. Gördün Adil. Gördün, gördün. Bilirəm ki, gördün. Yağlı xoşlayırsan, Adil, içinə belə yağ bir dənə. Bizdə yağlı üstündə yox. Bir parça kəsirlər, içinə atırlar. İçinə İçinə atırlar. damır yağ. Bizdə də el eləyirlər, bizimkilər elə yemirlər. Amma səninkini elə hazırlayacağım ki, bilsinlər ki, əsl kəti əslində el olur. Bir an bulut verərdiniz. Çox gözəl. Çox gözəl. Dəhşət Adil, dəhşət. Adil, bu belə. Bunu buradan belə atırlar və bu öz-özünə başlayır onun içərisində yağlanmağa. Bir də bu tərəfdən. Bir balaca kəsdim. Aslında əsl toz keser, kətəsi budur. Adil, nuş olsun sənə. Bunu göndərirəm sənə, nuş eləyərsən. Mənim əzizlərim, vay vay, təngə bax, gəl xəmirə bax. Bax, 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 bax. Bax, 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 bax.
Mən bunu kündələyəcəm. Bir 10 dəqiqə kündədə qoyacam və sizə vay, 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 bu nə gözəldir. Xəmirə bax, nə gözəl xəmirdir. Vay, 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 bəh, bəh, bəh. Oh. Hə, bax, bu fəsəli hazırlanır. Baxın, deyəcəksiniz, bu nə fəsəlidir? Çox qəribə fəsəlidir, baxın. Buna baxmaq mütləq lazımdır. Bəlkə də həyatınızda heç belə fəsəli görməmişsiniz. Çünki fəsəli bilirsiniz də, belə böyük bir kündə tutulur. Nə bilim, yağlanır, təzdən bir də yoğrulur. Mən də elə görmüşəm, amma sonra icad elədim də özümdən. Neyim, yeməyi bir xoşlayıram, bişirməyi xoşlayıram. Belə adamam da mən. Yaxşı ki, çox yemirəm, Adil, bir sən nə qədər olaram. Vay, vay. Az yeyirəm də, Adil. Əslində bir ara, oh, yaydı. Bir 4-5 il bundan qabaq uşaqların vardı ki, yaşı, ədə çox olar. Heç ara çıxmıram, özümdən xəbərim yox. Bütün günü bişirirəm, düşürürəm, o gəlir, bu gedir, yeyirəm. Bir gün məni bir yerə dəvət elədilər, bir tədbir idi. Çıxdım yuxarı, da evə çıxdım, qardrob açdım, bir paltarım vardı, onu açdım ki, geyinim. Gördüm ki, paltarın sepi bağlanmır. Çinarə deyirəm, Çinarə əlini pişiş yiyib, bir az, bərk elə. Deyir, xala, deyirəm, hə, deyir, bir güzgüdə özünüzə baxan. Hə, o gündən özümə tövbə elədim, xəmir yeməkləri başladım birinci azaltmağa. İkinci başladım, hər gün bir saat gündə yeməyə. Və axşamlar saat 7-dən sonra indiyə qədər heç kim deyə bilməz ki, tək-tük hallarda ola bilər ki, gün ortanı yeyə bilmərəm, nəsə çatdırmaram, işlərim çox olar, axşam nəsə atışdırım. 7-dən sonra heç nə yemərəm, tək qatıq. Qatıq biraz bəhməz üzərinə və ayrı heç bir şey. Bir də salat yeyə bilərəm. O da tək tük hallarda olar ki, ac olaram. Mən gələrəm, hə, evdə salat yeyərəm. Yenə də deyirəm, yemək işlərini bana belə bitirdim. 16 kilo arıqladım. Necədir sənin üçün, Adil? 16 kilo. El geyinirdim. Hərdən el olmurdu. İkisi el geyinirdim. Vay, bir yabırçılıq. Amma indi M, S. S də olur hərdən. Ümumiyyətlə, qadın özünü unutmamalıdır. Həmin zaman mən özümü, mənim əzlərim, unutmuşdum. Unutmuşdum. Tam olaraq qadınlığımı unutmuşdum. Sonra dedim ki, yox, qızım, olmaz belə. Hə, kündələrim tutuldu. Mənim əzizlərim, çiçəklərim, mənim dəyərli izləyicilərim. Nə yaxşı ki, siz varsınız, ey, həqiqətən. Çox şükürlər olsun. Sizdən ilham alıram, bilirsiniz. Daha da həvəslənirəm. Ruhlanıram. Nələrsə eləyəndə mənə o qədər belə həvəs verirsiniz. Bax, var olun. Var olun. Dualarım hər zaman sizinlədir. Allah sizi mənə çox görməsin. Allah sizi var eləsin. Hər birinizin ruzusunu bol eləsin. Mənim əzizlərim. Valla, şərt o deyil ki, ət yiyəsən. Elə insanlar var ki, onu zəhər kimi yeyirlər. Əsas odur ki, ruhən rahat olun. Baxın, görün sizə nə hazırlayıram. Həməm əzizlərim, mən sizin üçün ilk olaraq hazırlamaq istədiyim şeyləri deyəcəm nədir? Həməm əzizlərim, artıq təmizdir bunlar hamısı. Bu kabaç gidin. Bax, bu kabaç gidin.
Bunu evdə qazda da eləyə bilərsiniz. Sadəcə olaraq mən indi əlimin altında köz var deyim. Bax, sizə közdə bunu eləyəcəm. Çox faydalıdır. Nəsə qalışıq, xoşuma gəlmədi. Mən o birini açdım və istifadə eləmədim yarısını, çünki cavan deyil idi, artıq toxumları var idi. Və kabaçkin toxumları da olanda ağızda yaxşı dad vermiş. Kabaçki doğranıldı. Aha. Bunlar mühasırdı, kabaçki doğranıldı. Baxın. Və ən çətin durğanan, bilirsiniz ki, budur. Sonra ona durğanmaq lazımdır. Bunu belə deyə bilər. Acəmə? Adil, sən kətən soyda. Bir kamera arxasına bir yəlsən. Bu nəsildə özümə hazırlayıram, heç səvərən deyiləm. Mecmayimiz. Görsünüz, mecmayədə səpaqlava hazırladım, indi də tərəvəz hazırlayıram. Bir gün sizə mecmayədə mən, amma gərək biz onun altına, Afiq qardaş, dəmir tapaq. Bir gün mecmayədə mən sizə bir yemək bişirəcəm, bir yemək bişirəcəm. Manqalı razmenində bir dən kəstir. Hə, biz pişirib düşürən adamlar. Restoran açmağa hazırlaşan adamlarıq. Belə də kəsə bilirəm, sən mənə elə belə bilmə gülən. Nicat, bax. Görsən, ümumiyyətlə, markov çox xeyirlidir. Baxın, mən sizə bunun bir tərifini deyim. Bunu çörkadan keçirirsiniz. İçərisinə bir dənə alma qatırsınız. 2 markov çörkadan, 1 yaşıl alma, içərisinə bir az qoz, bir də ki, qara kişmiş və xurma da qata bilərsiniz. Və çox az şəkildə, az faizli simetan. Bir az da duz vurun. O qədər dadlı, həm xeyirli, o qədər. İnandırım sizi. Və çox dadlı və xeyirlidir. Bunu eləyin. O necə olar görəm? Bir dənə baxım, ona mən əsas. Çıxartmısan təmiz, ay, sağ ol. Amma necə qızıqdır, istidir. İstidir, hə. O biraz belə çox az olmalıdır. Belə yalandan. Aha. Markov da başqa yerə getməlidir, çünki bunlar ayrı-ayrı olacaq. Məhəmməzlərim, mən sizə gözə yarı eləyirəm. Siz də mənə baxaraq bunu özünüz üçün istifadə edə bilərsiniz. Baxın, bu sirzirəydi. Bu şəkildə. Sən bunu belə mənə göstərə bilərsən. Bu şəkildə. Bu şəkildə yenə bunun cavan yerləri olmalıdır, üç tərəfləri. Bundan sup daha, bir gün bundan sizə sup hazırlamağı öyrədəcəm, əzizlərim. Çox xeyirlidir, qadınlar üçün çox xeyirlidir. Gəncləşdirir insanı və təbii ki, arıqladır. Bunu əslində başqa eləyəcəm. Başladıq. Gördünüz ki, taxtamız hardadır. Qızlardan soruş. Ay, qardaş, buradadır. Baxın, duz verin bura.
Baxın mənim əzizlərim. Baxın. Aha. Sonda tökəcəm. Heç bir problem yoxdur. Kabaçkimizi qoruruq. Üstə biraz yenə də zeytun yağı əlavə edirik. Zeytun yağı əlavə edirik. Baxın. Bunlar ancaq qovrulmalıdır. Kabaçkimiz biraz tam bişməlidir. Üstünə biraz duz əlavə edirik. Çox az. Mənim əzizlərim bu. Bax, bu sirdireyin köküdür. Bu köküdür. Bildiniz də, bu yerdə olan köküdür. Bu onun zoğlarıdır. Bu çox faydalıdır, çox faydalıdır. Bunu mən iki cür istifadə edirəm və sizə də bu günləri deyəcəm. Dəhşət. Sevirəm də bizim şeyləri. Baxın, bu gül kələmimizdir. Mütləq bundan istifadə edin. Qarnir kimi də istifadə edə bilərsiniz. Verin olacaq. Bunu çox bişirmək olmaz. Əslində. Heç cür çox bişirmək olmaz. Baxın, görün mən bunu nəyəcəm. Baxın. Gördünüz, birinci markovu tökmək lazımdır. O biraz sərtdir. Arxası icə təbii ki, bizim bu biri kabaçkimizi tökmək lazımdır. Sarjın istisi də vurur. Ya, bu sarj hələ sən nə sarjdır? Hələ indi sizə fəsəli hazırlayacağım. Fəsəli. Fəsəli. Qarğıdalı dedim, versinlər. Verdilər, görəm, verəcəklər. Yox, hələ. Aç hazır olsun, onu bir qaba töksünlər. Çox az, öldürəcəm. Çox az. Çox az öldürəcəm. Yenə zeytinyağından istifadə edəcək. Çox az. Görsünüz. Sadəcə olaraq burada əlimin altındaydı. Mən sizə bu cür belə bir şov göstərdim. Çox az. Çox az şəkildə. Demək, xurmanı nə edəcəm mən, əzizlərim? Bu bambaşqa bir şey olacaq. Qoy, bundan bitirim. Bu yaxşıdır. Qardaş, sən bunu götürə bilərsən artıq. Bəli.
Baxın, görürsünüz, bunu ayrı elədim. Niyə ayrı elədim? Çünki baxın, görürsünüz, limonu bol olmalıdır. Limonu bol olmalıdır, mən istərim. Salatımı hazırlamağa başlayıram. Demək, gördünüz, bunun içərisində markov, yəni yer kökü və kabaçki biraz qovruldu. Baxın, bunun içərisinə əlavə olunur qarğıdalı. Bunun içərisinə əslində umaş lobyası da vura bilərsiniz. Çox az vurduq qarğıdalı. Gördünüz ki, çox az vurduq qarğıdalı. Petruşkanı verərdiniz mənə. Mən biraz petruşka. Mənim əzizlərim, petruşka. Çox dadlıdır, çox faydalıdır. Mən çox istəyərdim ki, bundan kilolu xanımlar, bəylər istifadə eləsinlər. Bu həm də kilo atmağa da xeyir eləyir. Çox xoş deyirəm. Bunun içərisində çox az, azacıq istilik kökəndə, çox yox, çox pişəndə xoşlamıram, çox azacıq. Baxın, biraz da belə buyuram. Və indi mən bunun içərisinə əlavə eləyəcəm. Baxın, mənim əzizlərim, bu nainədir. Nainədir, nainə qurusudur. Yaş yoxdur, evdə yaş nainə yoxdur da, biyabırçılıqdır. Gələk, hər şey özüm nəzarət edəyim. Quru nainə əslində daha qəşəng olur, gözəl olur, amma yaş da o sulardır. Bunları niyə ayrılıq deyirəm? Bunların, baxın, limondur, filandır, bunun hamısının dadı bir-birinə görürsünüz. Bax, bunu tək belə də yemək olar. Tək belə də yemək olar. Çünki mən tək belə çox yerim, çox dadlı olur, amma bunu buna qarışdıracam. Mən kahı gözləyirəm, qızlar, kahı. Adil, görsən nələr olur? Bu fəsəliyə aid deyil. Bu mənə aiddir, diyetik yemək. Bu diyeta tutan, bu diyeta tutanlar üçündür. O modun sözü var, diyeta. Yo, yo, fəsəli tam bambaşqa bir şeydir. Bunu aradan çıxartdım ki, yəni bu da bir salat. Ver mənə. Bax, mənim əzizlərim. Onu götürürük bu qıvırcıqdan. Türklər demiş. Burasını mən xoşlamıram. Və bunu, bax belə, xırda-xırda, bax bunu nəzərə almaq lazımdır ki, bu nazik-nazik olmalıdır, bax belə. Görürsünüz, nazik-nazik olmalıdır. Mən sizə bir sürürdüm, bu nazik olanda dahtı olur, ha. Bilmirəm, niyə belədir? Məkə, artıq suyu əzilir. Bir-birinə çıxır, o da ola bilər. Əlcəyim cırılıbmış, barmağım çıxır oradan. Həm əməzlərim. Kahımız, çox az kahımız və
Nə üzərinə? Təbii ki, kahımız. Baxın, bu bizim bildiyiniz xurmadır. Xurmadan. Dörd dənə içərisinə xurma qata bilərsiniz, qatmaya da bilərsiniz. Amma mən xurma ilə çox xoşuma gəldiyinə görə. Bax, bu da bizim salatımız. Diyetik və çox rahat və asandır. Bunu əslində özüm üçün eləmişəm, bunu Adil sənə verməyəcəm, özüm yiyəcəm. Hə, bizim artıq salatımız da hazır bunu tərəfə. Hey, sirzirəyin kökünü almışam axı. Eləməyim. Al bunu. Yaxşı, eləməyim. Adil o jünəmli məlir. Yox, istəmirəm. Eləməm. Bəsdir də o. Bezdim. Yaxşı, al. Ay, Adil icazə vermədi. Ay, millət, sizə başqa bir şey de verəcəkdim. Adil oradan ağzını, burnunu büzür. Çox, çox yaxşı bir şey. Niyə qoymadın millət öyrədim? Hər sirk bir videoda atılsın. Hə, sən bir şeydə, reyting dərdini çəkirsən, eləmi? Biz artıq fəsəlliyə keçəcəyik. Hə, mənim əzizlərim, baxın, artıq kündələrimiz hazırdır. Bax, görürsünüz, belə olmalıdır. İndi biz bunları yavaş-yavaş minəcəyik, yayacaq, yağlayacaq. Ay, bax, xəmirə bax, sən Allah, yaydıq da çırt, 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 Allah yar. Dadlı fəsəli olur, Adil. Elə dadlı olur. Qızlar, mənə bir dənə qabıda pesox hazırlayın. Çox dadlı olacaq. Çox, o qədər dadlı olur. Bəh, bəh, bəh. Özüm neçə vaxtı belə könlümə düşür. Baxın, birinci yaymağı çox belə... Düz yaydım, məyri yaydım, fərqi yoxdur. Çünki bu təzdən yağlanacaq və kündə şəkilinə düşəcək. Ona görə sizə necə rahat da elə də eləyin. Sadəcə olaraq bilin ki, həcmi nə qədər olmalıdır. Sajımız balacadır onsuz da bizə. Bax, bu şəkildə. Baxın, burada oldu. Sən istəyirsən, gəl bunu yaxından çək, əlimi düşsün. Burada artıq əlimiz çəkiləcək. Hə, bax, bu belə yağlanır, mənim əzizlərim. Bu bizim birinci yayğımız. Getdik. Çalışacağım tez-tez. Yayım artıq vaxtımız azdır. Uşaqlar yoruldular. Bugün çox şey elədik, hə, Adil? Ay, həm də dayanmadan, ha. Oy, bir də bilirsən nə istəyirdim, ay Allah. Bir dəfə getdim, bir xəngəl yedim, ay, ay. Uf, dəhşət. Mən istəyirəm insanlar, bizsiz ola bilər də, elə bölgə var ki, məsəl üçün xəngəli yaxşı bişirməyə bilər, elə bölgə var ki, nə bilim, klobu yaxşı bişirməyə bilər. Mən deyərdim ki, qadın olaraq biraz fantaziyamızı artırmalıyıq. Uca artıq istilər gəldi, Adir. Xəngəlin vaxtı getdi. Getdi inşallah payız vaxtlarına. Amma bozartmanı istəyirəm, bişirəm. Bir də Adil, bilirsən nə bişirəcəm? Bizdə artıq yaz gəlir. Təpələrdə bitir, bizdə deyirlər ki, təpə kişnişi. O qədər ondan dadlı yeməklər, məsəl üçün, kətənin içərisinə də vurursan onu, sonra onu
quzu kalapuru eləyirsən, çox dadlı olur da quzu kalapuru. Quzu ətindən, məsəl üçün, nə bilim, 7-8 kiloyluq, çox yox. Quzun ətindən, göy soğandan, birə sulu olur. Vay, quyruq əzirsən, içərisindən tökürsən. Dəhşətli bir şey olur. Dəhşətli. Ondan hazırlayacam, artıq may yeməkdir. Mövsümə uyğun olaraq. Bax, məhəmədlər, belə əlinizdən düzəldə bilərsiniz bunu. Bax, mən görsünüz, əlimlə düzəldirəm və nə yiyəcəm bunları? Yağlayacam. Gördünüz, ikinci, bu artıq üçüncü olacaq. Nanə bugün gələsi idi. Həsəli yeməyə gəlmədi. Axşam möhtəşəm bir toyda olub, çata bilmədi. O da bayılır da mənim yeməklərimə. Nə də Adil, sən xoşun gəlmir mənim yeməklərimə. Bir az hırıldayırsan, şey demiş, hırıldayırsan. Adil, gəncəyə nə vaxt girək? Hal-hazırda oradadırlar. Oradadırlar? Tanıqda gəlir. Yaxşı, mən siz? Oxulayı elə ataram təpənin ortasından. Görsən, mənsiz. Oynamaqdır? Yox, elə belədir. Hə, də mən tanıyırlar da ona görə getməmişəm. Özüm sındırmayım. Bu üçüncü layımız mənim əzizlərim. Paxlava yadıma düşdü. Paxlavanı bəyənməyənlər də olub, ha. Həm bəyənə bilməz axı, hə, aydın. Amma ən çox baxılan videoda olur, lider odur. Lider odur? 10.000. 210 min, oy, dədəm. 200 min insan var. 10 min də like deyəm. Yaxşı. Min like-dan danışırdı. 10 min, yəni. Danışırdı? 1 like sizin bir sada yedirmiş. Bax, uşum arzularıva çatdın da sən. Daha hətta bu videoda qalanırıq. Öldürürdüm bunu, hər dəfə like az gəndə bunu öldürürdüm, bunu öldürürdüm ki, nə oldu? Nə oldu, nə oldu? Amma sən ona hələ milyon demirsən, milyon yoxdur. İnşallah 100 min olar. İnşallah, o da olar. İnşallah. Hər şey Allahın əlindədir, canım. Biz bulanda YouTube-un bizə özə həqiqəsi gələsiniz. Həqi? Layıqlarda 100 min olanda? Yox, 100 min abunə olanda YouTube-da 3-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 
azdır. Bilsən niyə, Adil? Çox insanlar anlamır. Məsəl üçün, o günləri mənim bir dənə rəfiqəm var. Elə valla, mənim yanımdan açmaq istədi, aça bilmədi. Mən də iş başım çıxmam. Sən bu görsən, Afiq də aça bilmədi. Abunə ola bilmədi də. Belə bir şey var. Məsəl üçün, Instagramda sizin hekayə bölmənizdə video qoyuruq ki, keçid eləyin, YouTube-dan baxın. Aha. Oradan keçid eləyəndə YouTube Instagramla bir işləmir deyə icazə vermir abunə olsun. Aha. Amma ki, sırf YouTube. Amma belə sırf YouTube-a girəndə də. Çıxır, amma abunə ola bilmirsən. Nəsə istəyir orada. Orada qeydiyyatdan keçmədiyi üçün akkaunt lazımdır da. Akkaunt olmadığı üçün qeydiyyatda abunə ola bilmirsən. Haa, indi onun cəmaat necə eləsin? İndi insanlar var, ha? Bir dənə video çəkib, baxsınlar. Onun üçün bir dənə video çək, sən. Yerləşdir. Yerləşdirdim, sağlaki. Haa, başa sal, çünki insanlar bilmir axı onu. Çox insanlar var, bilmir, amma abunə olmaq istəyirlər. Bu daim qız Nəsibə yazıq burada onda nə qədər istədi abunə olsun, ola bilmədi. Sizdə sağlaki kanalı gələndə orada abunə olmaq. Adil, artıq mən sənə deyim ki, yaz gəldi, ha, nəyiniyək? Toğuz. Toğuz. Hara gidə bilərik? Hara səsləri gidə bilərik. Elə bir gənciyə dedin gidək. Toğuz görürüz. Ümumiyyətlə,
tozun qadınları biraz fərqli olur. Nə deyəcəklər, yenə başladı özlərini tərifləməyə. Hə? Nə bilim, valla nədir? Gəncəllər fərqli olur. Hə, Adil, öldürürəm ha səni. Buna bax, əriyib bu da belə, bürüşüb. Nə bilmək, həm iş güzar olurlar, həm belə mərd olurlar, belə bitər olurlar. Hər şeylərdən belə baş çıxardırlar da. İnansam, bilmirəm. Bəlkə, özüm orada doğulmuşam, deyin mənə. Həlim, oldu. 4, 5, 6, 7 eləyəcəm. Təsəli elə bir şey gedir də, bizdə bilirsən necədir? Hə, bu elə bir toz şirniyyat gedir. Fəsali hər yerdə çıxmaz canım. Bu toz şirniyyatı gedir. Tavuz şirniyyatı. Qatdama, fəsəli. Bizdə bunlar, nə biləm, özəl sayılırdı. Qatdama da belə deyir. Neçə dənə belə lay-lay. Ama belə qatdama da yayırsan, bir 7 dənə, nə biləm. Adam var 12 dənə yayır. Nazik-nazik. Onu sarı yağda belə qazanın içərisində belə kəsirsən, belə gül kimi bükürsən, atırsan, qat-qat olur. Sonra onun üzərinə peso atırsan. Həsə bunu bu dəqiqə qatlama da eləyə bilərəm. Amma fəsəli demişim. Fəsəli. Onu bizdə nə bilim, qızın arxasınca gedəndə aparırlar, özəl günlərdə bişirirlər, belə də. Kirvəliyə aparırlar, adil. O vaxtı şirəli qazan olmalı idi, ya da ki, vedrələrdə belə pişirirdilər, böyük-böyük. O, belə, mərifət sayılırdı da. Adil, mən kinoda, şeydə olan kinoda bir möhtəşəm bir şey düşünmüşəm, Azərbaycanı düşünərək. Mən onu senariyə saldırmışam. Senari çox gözəl senaridir də, ağır romantik. Deməyəcəm nədir, amma orada bir hissə var ki, ora sırf Azərbaycan... Azərbaycanla bağlı, hə, bir fragment salmışam. İnandırım ki, orada hər kəs bəyəndi, hər kəsin xoşuna gəldi. İnansız, rejissor dedi ki, mən bir təsəvvür eləyə bilməzim, yəni bunu düşünə bilərsiniz də. Dedim, bəli canım, bəli. Harada olsam da Azərbaycanın səsi gəlməlidir. Qala gecə burada olacaq, İstanbulda olacaq, iki yerdə qala gecə olacaq, gözəl. Düşünmüşük görək, gözəl bir şey düşünmüşük. Hər bir bizim uğurudur, sizin uğurunuzdur. Bütün komandanın uğurudur. Şaşırdacağız bəzi insanları. Şaşırdacağız. Ona görə də bizim yanımızda indidən öz ətrafımızı, sadiq dostlarımızı toplamalıyıq. Ki, bizə kazık atmasınlar, türkler demiş. Çox məsuliyyətli iş boynumuzu aldıq, Adilə, ha. O birini deyirəm hələ. İnsan o, elə belə şey deyil. İncət, həmin gün paxlava görmürdün yuxuda. Adil deyir, bütün günü paxlava görürdüm yuxuda. Paxlavalar uçurdu başın üstündə. Allah billah, çox əziyyətli iş. Proseslər çətindir də, Adil. Həm də şeyi də böyük seçmişdi, mecmayini. Mecmayini gərək belə balaca mecmayı seçərdim mən. Qalınlığı da böyük idi. Hə? Qalınlığı da böyük idi. Gördün, neçə qalın, nə qədər qalın.
Yedin də, yedin də. 24 saat artıq. İnansan, Məhəmməd nötər yedi ondan. Kalorisi də çoxdur. Dəhşətə gəldim, o uşaq necə yedi ondan? Özü gedirdi, gəldi, imini baxırdı qalınlığına, böyüklüyünə. Ondan seçirdi. Alladırdım, başqasını vermək istəyirdim, də indi və göndərmişdilər də. Yox, o da çox kaloriliydi, qorxurdum. Şəkər çox iyi. Ha. Artıq bu 6, olacaq 7. Artıq yazdı. Ona görə də tərəvəz yemək lazımdır. Göy-göy ətdi çox yemək lazımdır. Vallahi, ətdən imtina eləmək lazımdır. Ətdən... Ət yemək olar, az. Həftədə bir dəfə, nə bilim. Bax, mən əzizlərim. Məsələn, görürsünüz, əlcə ilə daha gözəl olur. Görürsünüz, bu altındakılar hamısı. Demək, bunu indi nə inirik? Canlarım, baxın. Çəkə bilirsən, Adil. Əsas bax, proses budur. Bax, bu belə qatlanmalıdır. Ey həyat, sən nə qəribəsən. Adil. Adil, Adil. Ay canım, bax, bu sonra belə olur. Adil, elə maraqlıdır ki bu, bunu heç kim belə eləmir. Hazırlaması maraqlıdır. Heç kim bunu belə hazırlamır ki, hamı yoğurur, belə şaq-şaq-şaq yalanlar, bir dən yağlayır. Amma mən bunu belə eləyəcəm. Sadəcə olaraq, bu bizdə böyük alınacaq. Və bunu, bax, belə də yaymalıyam. Bu belə yayılmalıdır, Adil. Mən birinci bunu əlimlə bir az açım. Bax, qatlama da belə olur, Adil. Qatlama belə olur, əlində belə-belə düzəldirsən, belə düzəldirsən, sonra belə-belə eləyirsən, yağın içərisinə atırsan. O da olur bizim qatlamamız. Bu fəsəllidir. Fəsəllidir, amma çox maraqlı bir fəsəllidir. Paxıl deyiləm də, görsən, hər kəsə başa salıram ki, necə bişirmək lazım. Baxmayaraq ki, özüm toz restoran açmaq istəyirəm. Amma hər kəsin əlində bir dad var. Mən inandırım, mən restoran açsam, bir gün özüm qulluq eləyərəm. Bir gün orada həqiqətən qonaqlarıma özüm qulluq eləyərəm. Nə istəsələr hazırlayaram gözlərinin qarşısında. Nə bəzi yeməklər var, onları düşünürəm ki, bir də bir qeyl yeyərdim. Yəni, fəsəli belə hazırlanmır, amma bu yenə də deyirəm ki, mənim özümə məxsus bir fəsəli hazırlanma qaydasıdır. Bunu düşünmüşəm, niyə belə olsun ki, çünki sajımız balaca olmaz buna görə. Biraz yaymalıyam hələ. Hələ.
Afi qardaş, bilirsən də çox sinə olmalıdır. Kündən böyük olub. Qıraqlarından keçirəcəm. Çünki yoxsa olmaz. Sən görsünüz, rovun olmalıdır. Hə, sonra bunun ortasına belə bir deşik açırıq, mənim əzizlərim. Və nazik baxın. Əsas bu, biraz böyük olmalıdır və neynirik? Bismillah eləyib, bunu salırıq sajımızın üstünə. Görürsünüz, bunu pişirmək biraz belə çətindir. Yağlanacaq. Görürsən necə bu aralanır, çünki qat-qatdır, laylaydır. Bunun altını belə qaldırmaq lazımdır ki, yapışmasın. Altı sinə olmalıdır. Közləri mən rovun eləyirəm ki, hər tərəf pişsin. Nədə ədil. Heç nə. Nə olasıdır ki? Qıpqırmızı pişəcək indi bu. Artıq laylay olur, bax, görsən? Adil, bax. Çünki bu belə ya. Hə? Pesolumuz hazırdır. İstəyirəm bir balaca. Küsədəki yağ süzün ortasını. Hə? Hə, dəhşət. Biz bilirik də bu nə adamı. Adil bilmir, axı Adil deyir, görəm bunlar nə danışır. Hə, Adil? İlk dəfə. İlk dəfədir, indi inşallah sənə bundan daddıracam. Çox dadlı, çox gözəl, çox da belə intiqə. Ay, ma qədər xoşlayır bunu, nərə xoşlayır. Siz bunu biraz çevirmək çox çətindir. Paralandı. Oh! Dəhşət. Dəhşət, Adil, dəhşət. Bu, bilsən nədir? Bu, ye, cana gəl. Dəhşət bir şeydir. Fəsəl əsl belə olmalıdır, qat-qat. Yoxsa da xəmir-xəmir olmamalıdır. İndi mən bunu yağlayacam. Və olacaq bu, nə? Bu da tozun kalorili. Fəsəlisi.
Burada qalmır. Bunu sonra bişirə bilərəm. Baxın, bunu görürsünüz. Ancaq bu ilə oynamaq lazımdır. Ləzzət eləyirəyim mənə bu tiş-tiş olanda. Buna bax, abi, mən istəyirəm bunu çəkəsəm. Bax, gördün? Necə tiş-tiş olur. Baba belə, abi, belə qat-qat olmalıdır. Gördün? Ay, dədəm vay, ləzzət deyir. Bunu gəlin indi yemə, hə? Gəlin indi sən necə yemək, yemə nədir? Bir dəfə o tərəfə çevirə bilərəm onu görəm. Yoxsa darmadağımı var. Gəl bax əzizim, bax, fəsəli belə olmalıdır, bax. Gördünüz, bax, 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 aralarını görürsünüz, bax, fəsəli budur. Yoxsa, xəmir eləyirsiniz, deyirsiniz, fəsəlidir. Baxın, görün aralarını. Bax, fəsəli budur. Artıq bamxodda da, görürsünüz, aralarını. Çox gözəl, baxın, bax, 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 bax. Gəl, sən bunu yedə. Gəl, indi bilmirəm, mən nə olacaq axırım. Bundan necə yemeyim mən? Diyetik yemək zad getdi. Mən elə bundan bir dənə samvar çayı içəcəm. Yoxsa olamaz. Oh, bunu çevirə bilmərəm, abi. Bunu artıq götürəcəm hara? Siniyə. Pişəm. Pesoğumuz haradadır? Bu pesoğ, mən biraz altda da pesoğ səpirəm. Gördünüz? Baxın, altda pesoq səpdim və oy, vay, vay, bismillah. Saç elə istidi ki, imkan vermir ki, mən fəsəlimi götürüm. Baxın, mənim əzizlərim, bu da mənim fəsəlim. Hə, Adil, necədir sən üçün? Fəsəli belə olur, mənim canlarım, əzizlərim. Baxın, yəni fəsəli bilənlər bilir ki, nə deməkdir. Diyetik olan salatımız. Çox istəyərdim ki, bundan hazırlayasız, yəsiz, çox faydalıdır. Kilolu bəylər, xanımlar, mən inandırım ki, bax, mən axşamlar bu salatı yeməklə arıqlamışam. Kağıdan bir az bol istifadə edərsiniz, bir də limon, üstə limon sıxarsınız. Bu bizim kətəmiz, göyərt kətəmiz, inanıram ki, bəyəndiniz və bu bizim fəsəlimiz. Mən istəyirəm fəsəldən özüm, of, özümü saxlayamıram, həm də acım. Qoy özüm, bax. Adil, sən məndən baxıb, bunu yiyib, mən hədəməsən. Çək də bunu yaxından, gör necə olub içi, diş-diş və. Mən istəyirəm, bax, belə. Gördünüz, bax, içinə qədər qızarıb. Bax, görürsünüz, əzizlərim, bax, bu belə olmalıdır. Hazırlayın bundan, nuş eləyin, yiyin. Gəl, Adil, yeməsən mümkün deyil. Amma gənclərin xətirinə düzündə. Ay Allah, dözəmirəm, birini də yiyəcəm. Yoxam, süper. Əlcə sağlıq. Yaxı, uğraşıq. Unuş olsun deyirəm sizə, əzizlərim. Acıydım. Nədir, oradan baxıb ona bax. Nədir, verəcəm, sonra yiyərsiniz. Zaman verin, samavar qaynadır. Həməm əzizlərim, mənim canlarım. Bütün gördüyüm işlərdə mənə ruh verənlərim, sizə ilk öncə hər şeyə görə təşəkkür edirəm. Nə yaxşı ki, sizlər varsınız. Nə yaxşı ki, mən bu İnstagram səhifəmi açdım. Nə yaxşı ki, YouTube-u açdım. Mən inandırıram sizə, səmimi olaraq deyirəm ki, mən sizdən ruh alıram.
Bax, sizlərin xoş sözlərini, ruhlandırıcı sözlərini eşitdikcə daha da bir iş görmək istəyirəm. Daha da nələrsə eləmək istəyirəm. Bu tək mənim üçün deyil, bu həm də sizin üçündür. Baxın, görün, mənim yanımda neçə dənə ailə çalışır, neçə ailə evinə çörək aparır. Bizim işlər çoxaldıqca yanımızda etibarlı insanlar da çoxalır, evinə çörək aparanlar da çoxalır. Gəlin, hər zaman bir-birimizə dəstək olağın ki, bilirsiniz necədir, mən bir şey deyəcəm də, kimsə kiməsə əl tutanda, o demək deyil ki, kimsə kiməsə pul verməlidir, kimsə kiməsə hədiyə eləməlidir. Gəlin, mənəvi dəstək olağın, gəlin, hansısa bir işin ucundan tutmağa kömək olağın ki, o insan bizlərdən asılı olmasın, özü öz çörək pulunu, öz ailəsinə halal zəhmətinlə aparsın. Necə ki, bax, mənim yanımda olan komandam öz zəhmətinlə, öz sevgisi ilə, inandırım ki, o qədər sevə-sevə işlərini görürlər ki, mən ilk olaraq öz komandama təşəkkür edirəm. Çox sağ olsunlar, var olsunlar ki, mənim yanımdadırlar. Bax, bu cür məni ruhlandırırlar, mən də sizi, bax, bu cür bacardığım yeməklərdən faydalandırıram. Mən sizləri öpürəm, sizlərə can sağlığı, bol ruzu bərəkət arzulayıram. Var olun, gözləyin məni, hədiyələriniz də gəlir. Öpdüm sizləri. Hələlik. Gedək fəsəlimizə yeməyə.